إِنَّ اللَّهَ وَمَلَائِكَتَهُ يُصَلُّونَ عَلَى النَّبِيِّ يَا أَيُّهَا الَّذِينَ آمَنُوا صَلُّوا عَلَيْهِ وَسَلِّمُوا تَسْلِيمًا. Əziz və dəyərli müsəlmanlar, Uca Allah Subhanə Teala Qur'an-ı Kerimdə buyurur ki, həqiqətən də Allah və onun mələkləri Peyğəmbərə salam deyirlər. Ey iman gətirənlər, siz də Allahın Rasuluna salavat və gerçək bir şəkildə salam gətirin. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm isə bu xüsusda olan bir çox hədislərin birində belə buyurur. Mən sallə aleyhə salətən sallallahu aleyhi aşıran. Kim mənə bir salavat gətirərsə, Allah da ona 10 salavat gətirər. Yəni, kim Peyğəmbər sallallahu aleyhi və səlləmə dua edərsə, hansı ki, az öncə deyəcəyik, Allah Taala da onu öz dərgahında öyüb tərifləyərək ona salavat, xeyir dua gətirər. Öz mələklərin yanında, o uca məqamda. Və beləcə bu günlərdə cümə günüdür. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Əksiru aleyyə salətə yevməl cümuəti və leylətəhə. Cümə günü və onun axşamı mənə salavatı çoxaldın. Mən sallə aleyyə salətən sallallahu aleyhi aşıra. Kim mənə bir salavat gətirərsə, Allah da ona 10 salavat gətirər. Bəli, bu günlərdə gərək biz salavatı çoxaldaq. Salavat insanın dilində olan ən gözəl dua və ən gözəl zikirlərdəndir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bütün həyatın biz ümməti üçün sərf eləyib və qiyamət gündə Allah dərgahında başını səcdəyə qoyub ya ümməti ümməti deyəcəkdir, Allaha dua edərək, çağırış edərək ümmətinə şəfaət edəcəkdir. Beləcə buyurur ki, Allah Taala لَقَدْ جَاءَكُمْ رَسُولٌ مِنْ أَنْفُسِكُمْ عَزِيزٌ عَلَيْهِ مَا عَنِتُّمْ حَرِيصٌ عَلَيْكُمْ بِالْمُؤْمِنِينَ رَءُوفٌ رَحِيمٌ. Artıq Allah Taala sizin içinizdən sizə elə bir elçi göndərmişdir ki, sizin inadkarlıq etməyiniz ona ağır gəlir. O sizə qarşı çox hərisdir, yəni sizin xeyriniz üçün çox hərisdir və möminlərə qarşı rəhəmlidir və şəfqətlidir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm başqa bir hədisdə buyurur ki, mənimlə sizin misalınız bir tonqal qalayan kişinin misalı kimidir ki, o kişi tonqalı alışdırır və sonra cücülər, həşərətlər, kəpənəklər isə oda tərəf gedir və o isə kəpənəkləri qoymur oda tərəf gedib yanmağa. Və deyir ki, mən də sizin yaxanızdan tutub sizi saxlayıram ki, oda tərəf getməyəsiniz, lakin siz mənim əlimdən çarpışıb çıxıb oda tərəf can atırsınız. Baxın, Peyğəmbəri sallallahu aleyhi və sələm ümmətinə qarşı necə hərisdir, necə şəfqətlidir və necə bu hədisdə onu gözəl bir şəkildə ümmətinə olan sevgisini izah eləyir. Və bizlər də öz növbəmizdə daima və ələ xüsusda cümə günü və cümə axşamı ona olan salavatı və səlamı çoxaldaq. Allahümme salli ala Muhammedin və ala ali Muhammed kəmə salleytə ala İbrahim və ala ali İbrahim innəkə həmidun məcid və bərik ala Muhammedin və ala ali Muhammed kəmə barəktə ala İbrahim və ala ali İbrahim innəkə həmidun məcid. Bəli, ən gözəl salavat siyağı da məhz budur ki, ona da salat İbrahimiyyə deyilir ki, biz namazlarda oxuduğumuz duadır. Allahım Məhəmmədə, onun ailəsinə salavat və salam göndər, necə ki İbrahimə və onun ailəsinə vermişsən. Allahım Məhəmmədə və onun ailəsinə bərəkət ver, necə ki İbrahimə və onun ailəsinə bərəkət vermişsən və həqiqətən də sən izzət və cəlal sahibisən.